Bizim e, müxbirimiz Mürvət Zalikovlu paytaxtdan bizi salamlayır, bizə son xəbərləri çatdırmaq istəyir. Mürvət, buyur, eşidirik səni. Salam, sabahınız xeyir. Hörmətli AİRB TV izləyiciləri, Rahil Sevda və Nazim Xəlilovlu başda olmaqla kamera arxasındakı böyük bir komanda biz sizi gözəl bir payız səhərində salamlayırıq. Hava buyur, buyur. çox gözəldir və biz hazırda paytaxtın ən hündür nöqtələrindən birindəyik və biz istəyirik şəhərdəki indiki ab-havanı sizə göstərək. Düzdür, bu gün səhərimiz bir az fəql açıldı. Biraz loru dillə desən sülkələndi. Təxminən 08.16 rəqəmlərində zəlzələ oldu. Xəzər dənizində 68 kilometr dərinlikdə 5.6 bal gücündə olduğu bildirilir. Rəsmi məlumatda və bu dəqiqəyə qalan məlumata görə rəsmi məlumatlarda odur ki, dağıntı, xəsarət alan yoxdur. Yəqin ki, irəliyən dəqiqələrdə, irəliyən saatlarda rəsmi qurumlar, adiət qurumlar bununla bağlı bizə daha dəqiq məlumatlar verəcəklər. Bəli. Operatorum kanalından xahiş eləyəcəm göstərsin ə, şəhəri. Hazırda şəhərləşənlər də var, işdə olanlar da var ki, bizi ekran qarşısından izləyirlər. Normal ab hava var. Həyat Bəli. öz axarı ilə davam edir. Bura bizim məhəlləmizdə oldu, qısa müddətdə. Əksər insanlar hiss etdilər, hiss etmənlər də oldu. Mən daxil. Paxta da bir sakitlik var. Hər kəs öz işində, gücündə, yollar davam eləyir, yollarda. Oğul məqrabadan narahat olmayın, hə, hər narahat şey olmayı. öz qaydasındadır. Mürvət təşəkkür eləyir sənə. Son bilgilərə görə ümumi şəhərdəki sakit abı havanı bizə çatdırdın. Bu çox əhəmiyyətlidir. İndi ki məndə hələ də xəbərdə davam eləyir. Elə təşvishə düşməyə də təşvish yoxdur. Var, bəli, təşvish yaşayanlar var. Eee Mürvət, nəsə görsəz orada, elə yola çıxmışkən hansısa problem görsəz, orada işıqlandırın, çəkin.